Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən paytaxt və bölgələrdə son 20 gün ərzində keçirilən geniş miqyaslı əməliyyatlar zamanı narkotik maddələrin qanunsuz dövriyyəsi və kultivasiyası ilə məşğul olan mütəşəkkil cinayətkar dəstənin daha 46 üzvü saxlanılıb. Həmin şəxslərdən ümumilikdə 101 kg narkotik vasitə və psixotrop maddə, 6604 ədəd psixotrop tərkibli həb, 500 ədəd kultivasiya edilmiş çətənək yolu, həmçinin 3 ədəd müxtəlif markalı tapança, 70 ədəd patron və patron daraqları aşkar edilib. Daxil olmuş məlumat əsasında Xətai, Yasamal və Yardımlı rayonlarında keçirilən əməliyyatlar zamanı Ramil Mirzəyev, Məhəmməd Zərbəlizadə, Ülvi Bağırlı və Əmraq Süleymanlı tutulublar. Bu şəxslərdən, idarə etdikləri avtomobillərdən, eləcə də yaşadıqları evlərdən, ümumilikdə 67 kg yüksək təsir edici narkotik maddə, o cümlədən 33 kg heroin, 12 kg metamfetamin, 12 kg triyək, 10 kg marihuana, elektron tərəzilər və narkotik vasitələrin satışından əldə etdikləri pul vəsaitləri aşkar edilib. Məhəmməd Zərbəlizadədən əlavə olaraq bir ədəd tapança və patron darağı da aşkar olunaraq götürülüb. Paytaxtın Nizami və Səbail rayonlarında keçirilən əməliyyatlar zamanı isə silahlı narkotacirlər Fərid Abbaszadə, Təbriz Rahmanov və qardaşı Pərviz Rahmanov tutulublar. Onlardan 10 kg müxtəlif xassəli narkotik vasitə, 2 ədəd tapança, patronlar, 4 ədəd qaz balonu və narkotiklərin satışından əldə olunan 24 min manat pul aşkar olunaraq götürülüb. Adları çəkilən 7 nəfər qaçaqmalçılıq yolu ilə ölkəyə gətirilən küllü miqdarda yüksək təsir edici xassiyyə malik narkotik vasitələri Azərbaycan ərazisində qəbul edərək satışını təşkil etməliymişlər. Onların məqsədi narkotik vasitələri satmaqla yanaşı, milli genofondumuzu məhv etmək üçün əsasən gəncləri narkokuryerliyə cəlb etmək olur. Baş idarənin paytaxt, eləcə də Respublikanın digər bölgələrində həyata keçirdiyi əməliyyatlar zamanı sosial şəbəkələr vasitəsilə narkotacirlər tərəfindən narkokuryerliyə cəlb edilən daha 39 nəfər saxlanılıb. Onlardan 24 kg heroin, metamfetamin, elektron tərəzilər, ekstazi, metadon həbləri, narkotik vasitələrin onlayn satışı, həmçinin pul dövriyyəsini təşkil etmək üçün istifadə olunan plastik kartlar və xüsusi qulluq edilərək yetişdirilən çətənək yolları aşkar olunub. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Narkotiklərin qanunsuz dövriyyəsində təqsirli bilindikləri üçün saxlanılan şəxslərin hər bir barəsində məhkəmələrin qərarı ilə həbs qətimkan tədbirləri seçilib.